Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8-ə olan buraxılışını təqdim edirik. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi Avropa Parlamentinə etiraz bəyanatı göndərib. Bəyanat parlamentin martın 10-unda qəbul etdiyi qətnaməyə etiraz olaraq hazırlanıb. Bəyanatda sözü gedən qətnamə Azərbaycanın beynəlxalq hüquqla tanınan ərazi bütövlüyü və suverenliyinin şübhə altına alınması, aqressiv separatizmin açıq şəkildə dəstəklənməsi kimi qiymətləndirilib. Eləcə də azad olunan ərazilərdə Azərbaycana məxsus tarixi, dini, mədəni irsinə erməniləşdirilməsinə hüquqi don geyindirilməsi cəhdləri şiddətlə qınanılıb. Sənəddə Azərbaycana məxsus tarixi abidələrin və hətta məzarların dağıdılması, müqəddəs hesab olunan dini abidələrin təhqirlərə məruz qalması faktları qeyd edilib. Bildirilib ki, azad olunan ərazilərdə 67 məsciddən 65-i dağıdılıb. Ukraynada hərbi əməliyyatlar davam edir. BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığının məlumatına görə fevralın 24-dən martın 16-sına dək azı 780 dinç sakin həlak olub, daha 1252 nəfər yaralanıb. Eyni zamanda 3 milyon 169 mindən çox Ukraynalı ölkənin qonşu dövlətlərlə sərhədlərini keçib. Ukraynada hökuməti və Dünya Bankı ali təhsil sahəsində təxminən 100 milyon dollar məbləğində təcili yardım haqqında qərar qəbul edib ki, bu da 2021-2022-ci illərdə 172 min tələbənin akademik təqaüdünün və 50 min tələbənin təqaüd proqramlarının xərclərinin ödənilməsinə imkan verəcək. Bu barədə Dünya Bankının hesabatında deyilir. Dünya Bankının Şərqi Avropa üzrə regional direktoru bildirib ki, bu təqaüd proqramları tələbələrin əsas ehtiyaclarının xidmətlərini təmin etməyə kömək edəcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Rusiya Prezidenti Vladimir Putin'lə telefon danışığının təfərrüatı açıqlanıb. Türkiyə Prezident Administrasiyasının məlumatına görə Türkiyə lideri qeyd edib ki, bir sıra məsələlərdə razılığa gəlmək üçün Rusiya Federasiyası və Ukrayna liderlərinin prezidentləri arasında şəxsi görüş tələb oluna bilər ki, bununla bağlı Rəcəb Tayyip Erdoğan yenidən Putin'lə Zelenskini İstanbul və Ankara'ya görüşə dəvət edib. Davam edirik. Təhsil Nazirliyinin dəstəyi və 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə Heydər Əliyev sarayında Novruz Töhfələri adlı musiqili əyləncəli tamaşa təşkil edilib. Tədbirdə vətən müharibəsi şəhidlərinin övladları, valideyn himayəsindən məhrum olan və sağlamlıq imkanları məhdud uşaqlar iştirak ediblər. 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin teatr dərnəyinin aktyorları maraqlı proqramla minə yaxın tamaşaçı qarşısında çıxış edib. Uşaqlar nağıl qəhrəmanlarını canlandırıb Novruz adət ənənələrini, bir-birindən rəngarəng rəqsləri və musiqi nömrələrini nümayiş etdiriblər. Yeri gəlmişkən bayram ərəfəsində şəhər sakinlərinin müxtəlif regionlara getməsi, eləcə də bölgələrdən əhalinin əsasən paytaxta gəlməsi səbəbindən avtomobil yollarında nəqliyyatın hərəkət intensivliyi əhəmiyyətli dərəcədə yüksələ bilər. Bununla bağlı Baş Dövlət Yol Polis İdarəsi Novruz bayramı ilə əlaqədar hərəkəti iştirakçılarına müraciət edib. Bütün hərəkət iştirakçılarına, xüsusilə də sürücülərə yollarda diqqətli olmağı, sükan arxasında yuxulu, yorğun, dərman preparatlarının təsiri altında və sərxoş vəziyyətdə əyləşməməyi, yol hərəkəti qaydalarına ciddi riayət etməyi, yola çıxmazdan öncə nəqliyyat vasitəsinin texniki sazlığını yoxlamağı, piyadalar isə onların hərəkəti üçün müəyyən olunmuş yerlərdən keçməyi, küçələrdə azyaşlı uşaqları nəzarətsiz qoymamağı tövsiyə edirik. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun.